Paytaxtda bayram vaxtı yaradılan imkandan yararlananlar olsa, maddi problemlerden uzaq ola bilərlər. Belə ki, paytaxtda həftənin bütün günleri fəaliyyət göstərən yarmırka var. Bayramın gəlişi ilə əlaqədar bazarlarda məhsulların qiymətinin süni şəkildə artırılmasının qarşısını almaq üçün Kənd Təsərrüfatı Nazirliyi paytaxtın müxtəlif ərazilərində kəndli yarmarkaları təşkil edir. Bu alış-veriş məkanlarında məhsullar bazar qiymətindən daha ucuz satılır. Amma yarmarkalar həftənin yalnız şənbə və bazar günləri həyata keçirilir. Artıq paytaxtın Nizami rayonunda 8-ci kilometr bazarında Agrovest şirkəti tərəfindən təşkil olunan fermer yarmarkası həftənin bütün günləri ərzində alıcıların üzünə açıq olacaq. Burada müşahidə etdik ki, məhsulların qiymətləri heç də həftə sonu təşkil olunan yarmarkalardan daha deyil. Əksinə ucuzdur. Fermer yarmarkasında meyvə-tərəvəz, ət, süt məhsulları, ev quşları, bir sözlə fermerlərin təklif etdiyi bütün məhsulları tapmaq olar. Paytaxt sakinləri də burada satış qiymətindən razı görünürdü. Agrovest şirkətinin təşkil etdiyi fermer yarmarkasında həm pərakəndə, həm də topdan satış mövcuddur. Burada müxtəlif bölgələrdən öz məhsulunu satışa çıxaranlar şəraitdən məmnun görünürdü. Mənim qəşəng bazarım var, mənim qəşəng təmizliyə də, satışda da ucuz qiymətə, 7-si var, 4-ü var, 5-ü var, alıcılarım hamısı məndən razıdır. Pərakəndə alış-veriş edənlər yarmarkaya günorta saat 12:00-dan sonra üst tuta bilərlər.